Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə Azərbaycanın musiqi mədəniyyəti tarixində ilk dəfə olaraq rock opera yazılıb. Nazirlikdən Lider televiziyasına bildirilib ki, 2 il müddətində ərsiyə gələn Səyyah Sindibad adlı əsərin müəllifi, bəstəkar və müğənni klassik vokal məktəbinin nümayəndəsi Rizvan Sədirxanovdur. Operanın adı məşhur Min Bir Gecə nağıllarının ən maraqlı hissələrindən olan Dəniz Səyyahı Sindibadın nağılından götürülüb. Multikultural layihə olan rock operada dünya klassiklərinin şeirlərindən nümunələr, ingilis, italyan, çex dilində mətnlər və eyni zamanda Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın şeirləri də yer alıb. Bir saatlik dəqiqəlik əsər Azərbaycan musiqisində yenilikdir. Çünki burada musiqinin bütün janrları yer alır. Rock operanın 2018-ci ildə səhnələşdirilməsi nəzərdə tutulur. Yeah,